Sizlerle Clash Royale oynuyoruz dostlar. Burada bir sandığımız var dostlar. Bu sandığı tez hasar. İçinden kartlar çıktı. Klandan kart istiyor dostlar. Bugün sizlerle biz Donuz Dağı'na çıkmaya çalışacağız dostlar. Tabii ki de bu çok çetin bir iştir dostlar. Burada bu dakika bize barbar lazımdır. Biz de barbar isteyelim. Ve savaşlara başlayalım dostlar. Görek savaşlar nedir? Dostlar danışaraktan savaşmak benim için çok çetin olur. Onun için ben susacağım ve siz de savaşları izleyeceksiniz. Gördüğünüz gibi dostlar bir savaş kazandık ve kızıl sandığımız kalsın. Diğer savaşı keselim. Evet dostlar videoyu bir dakika durdurmalıydım. Neyse devam edelim.
Gördüğünüz kimi dostlar, savaşları asancasına kazanan İndi baxın, %100 iskelet ordusuna atmalıdır məncə. Oyun dondu, amma neysə dostlar, oyunu yenə də unutdu. Nədənsə sağ tərəfdə çarpma yazılıb qaldı. Neysə, biz videomuza, savaşlarımıza davam edək. Ayla adlı, öz adını Ayla qoymuş sinif yoldaşımdır dostlar. Ayla kinosudur. Bəziləriniz bilirsiniz, maraqsız bir kinodur, amma bəzi adamlar onun fanıdır. Nəysə, videomuza davam edək, savaşlara davam edək, dostlar. İndi dostlar, görək, bu nə qalacaq bizə. Onun üçün bunu saxlayaq. Minyon sürüsü ola bilər adamda dostlar. Gördüyünüz kimi minyon ola bilər dedim və bir dəfə vursa hal aldı. Bir dəfə vursa nəysə vuranmadı. Eybi yoxdur. Yenə də rəqibdən öndəyik. Amma rəqib bu tərəfdən hücuma keçir. Həm sağ, həm hücum edib, həm də qorumalıyıq dostlar. Yoxsa rəqib biz uda bilər. Deməli, rəqibin kartlarını bilirik. Dostlar, bu kart biraz bizim işimizi korlaya bilər. Bilirsinizmi nə üçün? Bu kart öldükdü zaman... Dəqiqə, tez təcili oxlarım dolmalıdır. Oxlarım dolu, dostlar. Amma adamın minyon sürüsünü bu dəqiqə unutdu. Baxın, adam da bunu gözləyirdi. Minyon sürüsünü kesilməyəcək və ikisimizin dolmağını gözləyirik. Adam bu dəqiqə gülləmizin, sol gülləmizin canını azaldıb, onun üçün bizdən öndədir. Biz isə indi Pekka ilə sol tərəfdən hücuma gedirik. Adam düşünür ki, baxın, biz həm sağdan gedəcək, həm də soldan. Adam sağ tərəfə düşünürdüm ki, önəm vermir. Amma sağ tərəfi də görülmüş. Qəşəng hücuma keçdi. Bu dəqiqə bizdən öndədir. Həm də çox sayıcı öndədir. Uduza da bilərik, udada bilərik dostlar. Bu dəqiqə heç bir şey bilinmir. Oxlar da göndərdik qəşəngcə. Dostlar, bu dəqiqə adam bizi udada bilər, uduza da bilərik. Hər şey ola bilər dostlar bu dəqiqə. 7 saniyə və adamı udduğumu... Utduğumu yaxşı oyundu deyək və bu savaşımızı da qazandı dostlar. İndi yenə savaşlarımıza davam edək. 2455 sinif yoldaşım o yazıb, bilmirəm nə deməyə çalışıb, bəlkə də səhvən yazıb. Nəyiz dostlar, savaşlara davam edək. Birinci adam hücuma keçsə yaxşı olar. Alıb topumuzu işlədərik. Yaxşı ki, yaxşı ki. Çox gözəl, çox gözəl. Rəqibin gecə zatısı var. Dostlar, məndə iki əfsanəm var. İkisindən biri gecə zatısıdır. Digəri isə... Sizsə dostlar, ən güclü... Əfsanəvi kart hansıdır, dostlar? Baxın, bu buradan vurdu. Amma oyunu da onu düşünür. Oxlarımı da hazırladım. Adamın əgər iskelet ordusu varsa, dostlar, adam həmişə iskelet ordusu olanda
Rahat olur ki dostlar. Hə, bu adam indi bizi udanmayacaq. Durdura biləcəyik Pekkanı. Amma çoxu zaman elə olmur dostlar. Baxın Pekka bir dəfə vurdu. Amma adam çox böyük bir zərər verib. Bu zərərin qarşısını ancaq biz bu şəkildə ala bilərikmi? Heç onu da ala bilmədik dostlar. Haydut vurmasın, vurdu məcburən. Heç güzəlsinə bu rəqib güclü rəqibiymiş. Neyse buradan barbarlara ataq. Prensi məhv eləyə bilərlərmi? Hə, eləyə bilərlər. Onda biz Pekka'yı elə atmalıyıq ki, adam kartını xərclədiyi andan etibarən. Hər iki kartın da düşebileceği şekilde. Bakın dostlar, indi Pekka'ya atırıq. Rəqib elə bilir ki, bu dəqiqə oyunu tərtəmiz oldu. Ama elə bir şey yoxdur dostlar. Heç vaxt əmin olmayın ki, oyunu siz kazandınız. Dostlar görürsünüz, rəqib özünü çox qoruyur. Çünki bilir ki, ən kiçik bir xəta. Məsələn, baxın, bu dəqiqə o Pekka'ya ya iskelet ordusu atacaqdır. Mən oranı buraxdım. Səhvən işlədəcəyimi gördüyünüz kimi. Adamların iskelet ordusu olan kimi. Baxın, o Pekka'nın 1, 2, 3, 4. Gördüyünüz kimi. Bu mənim qəşəng Pekkamdır. Bu Pekka çox böyük bir zərər verir dostlar. Bu Pekka çatdı mı bunu diyandırmaq olmur dostlar. Pekkanı durdurmağın bir tək yol var dostlar. O da gördüyünüz kimi bu dəqiqə oyun çox çəkişməli gedir. Adam oxları atdı və çox böyük bir xəta etdi və maalesef ki, bu xətası ona bəlkə də oyunu uduzduracaq və uduzdu dostlar. Yaxşı oynuydu dostlar, ama bu biraz çətin idi. Neyse, davam edelim. Dostlarım mənə bəziləri deyirlər ki, çox tez kupa qalxırsan, bunu cığalla eləyirsən dostlar. Ama oyunda cığal etmək yoxdur. Supercell bu oyunu yaradan adam oyunda cığalın tutulduğunu görən kimi həmin o adamı savaşmağa qoymur. Heç kimsə ilə savaşa bilmir. İndi savaşımız başladı. Deməli, adam cadının başladı. Biz de onda cadını məhv eləyərik. Cadının bir vuruş. İstəsəm çarpmanın da dostlar ala bilərəm. Ama mənim çarpmamın İşi var. Onun için dostlar çarpmanı xərcləməyəcəyik. Oxları da xərcləməyəcəyik dostlar. Oxlar da çox işimizi görəcək. O ötü vura bilərmi bir dəfə? Ən azından bir dəfə vursaydı çox gözəl olardı. Gördüyünüz kimi bəziləriniz deyəcək ki, siz nə üçün bir tərəfi boş qoyub diğer tərəfə hücuma gedirsiniz? Ama ben aslında elə etmirəm dostlar. Baxın məsələn. Burada eğer bir ədəd. Vay vay. Adamın koruma kartı var idi. Bu korumalar bizim çox işimizi çətinləşdirəcək dostlar. Korumalar Pekka'nın canını o qədər azaldır ki. Elə bir Pekka çox zəif kartdır. O Pekka 3 dənə balaca skeleti ölür. Adam iksirini biraz məncə səhv işlətdi. İksir toplayıcısı biraz səhv fikir idi məncə. Dostlar, bir gülləsi adamın getdi mi? Dostlar, bir gülləsi getdi. Adam oyunu mu qoydu? Yox dostlar, oyunu qoymamış. Kəşke oyunu bıraksaydım be kardeş. Alov ruhlarını saxlayaq. Adam bu dəqiqə
Adamın bu dəqiqəşi çox çətindir, dostlar. Bir alov topuma gelir. Yaxşı oynuydu. Neysə, bir savaşımızı daha qazandıq və yuxarı doğru çıxmağa davam edirik, dostlar. Bu videoda orman arenasına çıxa biləcəyimi 100% əmin deyiləm, dostlar. Tat sandığımızı açaq. İçindən qəşəng bir destans və yaxud destans kart vermədi, dostlar. Neysə, eybi yoxdur. Bu dəstə çox qəşəng dəstədir, dostlar. Bu dəstəni, dostlar, mən bu dəstəni böyük bir Clash Royale çəkən türkcə bir YouTuber var, dostlar. Mən bu dəstəni onun dəstəsindən götürmüşəm. İnşallah adam narazılıq etməz ki, onun dəstəsini götürmüşük deyə. Nəsə, beləsinə başladıq. Çarpmamızı xərcləyirik ki, buradan alov topundan onun işini bitirək. Dostlar, amma oxla iskelet ordusunu unutduğum üçün adam qəşəngcəsinə qaytardı bizim bu. Elit barbarlarımızı ataq. Heç biri üzünü fırlamadı bu tərəfə. Onun üçün böyük bir xəsər aldıq. Qara prens kartını da göndərdik, dostlar. Aha, burada qara prensin canı çox olduğu üçün barbar da arxadan biraz fürsətdən istifadə etdi, dostlar. İndi biz Pekkanı atacaq. Adam tez bütün kartları fırlayıb, sonunda iskelet ordusuna gətirmək istəyəcək. Amma nədənsə bu səfərə elə etmədi. Nəysə, mənim Pekkam onsuz da onlardan güclüdür. Pekkam öləcəkmi? Xeyr, ölmədi. Qəşəng gedirik. Çarpmamız var. Yox, xərcləmədi, amma xərclədi. Biz də fürsətdən istifadədən çox yaxşı istifadə etdik. Amma çox pis atdıq kartı. Adam bu dəqiqə elit barbarı göndərməlidir, dostlar, məncə. Çünki bayaq ki, qanunla irəliyir adam. Ya da mənə elə gəlir, dostlar. Gördüyünüz kimi, eyni qanun ilə adam gedir. Amma Pekkamın canını çox götürdülər, dostlar. İndi adam əminəm ki, 100% iskelet ordusunu işlədəcəkdir, dostlar. Ya da bu kartı gördü, iskelet ordusunu işlətmədiyi anı olmur, dostlar, bu adamların. Bunlar fikirləşirlər ki, iskelet ordusu Pekkayı durduracaq. Amma onlar Pekkanın arxasını fikirləşmirlər, dostlar. Neysə, bir daha Pekka ataq, dostlar. Pekka, Kara Prens. Bunlar qəşəngcəsini onu saxlaya bilərlər. Yerində 1-2 iksirliyi çarpmamızı atdıq, dostlar. Bu dəqiqə adam mızraqlı qoblinlərini xərcləyəcəkmi? Xərcləmədi. Biz də boşa bir kart atdıq. Eybi yoxdur, eybi yoxdur. Biz adamdan bu dəqiqə öndə idik, amma geriyə düşdük. Eybi yoxdur. Bundan başqa mən nə qədər savaş fırladım, dostlar. Vay ba. Bu adam buna bravo deyək, dostlar. Halaldır buna. Mən fikirləşdim ki, balaca kartlardır. Çox zərər verə bilməzlər, dostlar. Amma çox zərər verdilər. Nəysə, bu səfər daha diqqətli olaq. 3 iksirimiz də oldu. Adam ağlayır. Niyə? Səbəbi də bilinmir. Tomruq mu? Əfsanevi kartı niyə xərclədi bu? Və o kartın qabağına niyə bunu? Bu adamın dəstəsi mənə tanış gəlir, dostlar. Amma bilmirəm hansı dəstədir. Adam qorxacaq oynayır deyəsən.
Qəşəng o xarta aldı, tutduq. İndi dostlar, görəsən bu adam əmin olacaqmı ki, mənim şey kartım var, mən rahatam, iskelet ordum. Yox, bu adamı halal olsun, bu adam bizdən də yaxşı oynaya bilər. Teslanı atacaqsan mı, qardaş? Attın, halaldı sənə. Çox qəşəng oynayır dostlar. Teslasını da aldıq adamın. Bir dəfə vuran bilməz. Amma neysə dostlar. Bu səfər başqa cürəsinə gedir dostlar. Alov ruhlarını saxlayıq. Buradan bunu ataq. Arxasınca da dostlar. Bunu işlətsəyim yaxşı olardı. İşimiz biraz çətindir. Adam həmişə nədənsə bəxtimizə başqa bir şey göndərdi dostlar. Biz də bu səfər başqa cürəsinə bir şey edəcəyik dostlar. Gördüyünüz kimi fərqli bir şey atdı. Biz də bu səfər fərqli bir şey atdıq dostlar. Çarpmanı işlədəməli idi, amma işlədmədi dostlar. Səbəbini desəz, heç özüm də bilmirəm dostlar. Nə üçün işlətmədim çarpma kartını? İçimə gəlmədi dostlar. Nədənsə bu dəqiqə çarpma kartının yerinin olmadığını düşündüm dostlar. Məncə çarpmanın heç yeri deyil idi dostlar. Sizcə atmalı mıydım, yoxsa ya yox mu? Baxın, indi mən bu kartı necə yandırım dostlar. Bu dəstənin bir şeyi pisdir ki, havanla savaşmağı çox zəifdir dostlar. Özünüz də görürsünüz ki, baxın, bir kartı bizim bütün qüllələrimizi söşdü dostlar. Təzili bu kartı da atırıq. Tez, nəysə, bu da uddu. İşlər ucə biraz çətinləşir dostlar. Yuxarı qalxdıqsa, rəqiblər gürləşir. Nəysə, davam eləyək savaşlara, özümüzü həvəsini qırmayaq, davam edək. Gələn səfər Clash Royale videosu çəkəndə dostlar, sizinlə inşallah orman arenasında, yəni 9-cu arenada görüşərik dostlar. Bəlkə elə bu videoda da 9-cu arena çıxa bilərik dostlar. Amma çox da inanmıram dostlar bu 9-cu arenaya çıxacağımıza. Çünki dostlar 9-cu arena çox böyük bir arenadır. Bu adam iskelet ordusunu fikirləşən bir adama bənzəyir. Amma nə üçün belə etdi? Bu adam nə üçün belə etdi? Bunu işlədə də bilərəm dostlar, işlətməyə də bilərəm. Minyon sürünsün var mı? Gördüyünüz kimi dostlar, deyəsiz ki, sən hiss edirsən, özün mü tapırsan dostlar? Mən həmişə kleş oynayanda dostlar, mənim başıma belə bədbəxtçiliklər gəlir ki dostlar, nə vaxt fikirləşirəm o kartı boş buraxacaqlar ki, o kart gedib vursun, heç vaxt dostlar elə bir şey olmur. Bunu biləsiniz yəni dostlar. Kimsə ki düşünə bilər, yox o kart o kart həmişə keçib vuracaq, həmişə bədbəxtçilikdən dostlar, rəqibin iskelet ordusu və yaxud minyon sürüsü atdığım kartı pis hala qoyurlar dostlar. Nəysə, oxlarımızı saxlayaq. O bizə nə qədər yaxın gələrsə gəlsin, o bizim xeyrimizədir dostlar. At qardaş, nə atsan at, bizdə də var. Qardaş, at iskelet ordusunda, at. Atdığın qardaş. Gördüyünüz kimi dostlar, buna mənim ən böyük güclü kartım Pekka'dır. Bu arada dostlar, mənim ən çox sevdiyim kart Pekka'dır. Görəsən, sizin ən çox sevdiyiniz kart hansıdır dostlar. Bu dəqiqə adam düşünür ki, uddu bizi. Amma buradakı hər kart bizim bir alov topumuza baxar dostlar.
Pekkamı öldürdüğü onun bütün oyunu aldığı məqsədinə gəlinmir. Baxın, bu dəqiqə bizim bu kartımız da var burada. Barbarlar, çoxu adam deyir ki, dostlar, barbar kartı zəifdir. Çoxu adam işlətmir. Amma məncə çox da pis kart deyil, dostlar. Çünki çox işə yarayır bəzən. Adamın hər hansı bir kartsa işinə yaramadı da, dostlar. Adam elə fikirləşir ki, bu kart işə yaramaz kartdır, dostlar. Yenə bir savaş qazandıq. Və davam edirik. Dostlar, savaşa davam edək, dostlar. Bugün deyirəm çaşıb, dostlar. Nəysə, yenə Pekka ilə gedək sağdan. Dostlar, görəsən, bu səfər də adamda iskelet ordusu varmı? Yox, bu adam elə bir bizi çox da zorlamayacaq, amma biraz bizə çətinliyə sala bilər bu adam. Gördüyünüz kimi, Mopekka bütöv canlı gedib oraya çatırsa, dostlar, get bir dəfə vur Pekkam, hal aldı Pekka sənə. Pekka, səni çox sevirəm, Pekka. Pekka mənim üçün bu dəqiqə oyundakı ən güclü kartdır, dostlar. Adam bu dəqiqə Pekkaya atdı və mənim Pekkam onun Pekkasından üstün olduğu üçün bu dəqiqə mənim Pekkam onun Pekkasını alacaq, dostlar. Nəsə, dostlar, mən bu videonun sonuna gəlim, dostlar. Mən nədənsə bu videonu çəkənməyəcəm, dostlar. Özünüzə yaxşı baxın, sağ olun.